Azərbaycanda qismən hərbi səfərbərliyin icrasına başlanıb. Prezident İlham Əliyev sentyabrın 28-də ölkədə qismən hərbi səfərbərlik elan edib. Sentyabrın 29-da artıq sərəncamın icrasına başlanıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti bildirir ki, qismən səfərbərlik zamanı ehtiyatda olan birinci dərəcəli hərbi vəzifəlilər, əskərlər, matroslar, çağırışlar, gizirlər və mizmanlar 35 yaş, zabitlər isə hərbi rütbəsindən asılı olaraq 50 və ya daha yuxarı yaş həddində orduya cəlb olunacaqdır. Səfərbərliyə cəlb olunanlara məlumat zəng və ya SMS vasitəsilə verilir. Yəni, istəyir ki, onu sözlə ifadə eləmək yəni olmadı. Yəni, fəxr edirəm. İnşallah Qarabağdan, Xan kəndindən, Şuşadan, Laçından gələrsə adamız bayraq sancarıq deyərik ki, biz qələbə çaldıq. Yəni, biz buradayız. Amin, inşallah. Buyurun. İki evladımı yola saldım, biri getdi, zabit kimi, polisi isə gözləri onu yola salmağa, vətənin bu dar günündə hamı vətəni qorumağa, savaşa getməyə getməlidir və mən də öz evladlarımı yola saldım ki, getsinə vətəni qorumağa. Qələbə, başqa hiçbir şey. Qələbə, ancaq qələbə. İtkimiz az olsun, həddindən artıq imkan daxilində olmasın, ancaq qələbə bir nəfəri son olsun, hamıca rahatlaşsın. Sentyabrın 29-da Tərtərdə də hərbi səfərbərliyin icrasına başlanıb. Eyni vaxtda orduya dəstək olaraq Bakıda qandırma aksiyası keçirilir. İdarə və müəssisələrin əməkdaşları, habelə sıravi vətəndaşlar yararlara yardım etmək üçün könüllü Bakıdakı Mərkəzi Qan Bankının qarşısında növbəyə gəlir. Qarabağların Azərbaycana təcavüz nəticəsində yaranmış qan çatışmamazlığı ilə əlaqədar olaraq biz könüllü olaraq həmən dərhal şirkətdən bizə icazə verdilər, Arçıqa Emerzə şirkətindən icazə verdilər. Artıq 20 nəfərdən artıqdır ki, biz qan vermək üçün burada növbəyə dayanmışıq. Qarabağda qoşunların təmas xəttində hərbi toqquşmalar sentyabrın 27-sindən başlayır. Buna görə həm Azərbaycanda, həm də Ermənistanda hərbi vəziyyət elan edilir.